Ha, əmiya salam. Mən Lebranam. Sizə başqa bir sualım var. Arxa-arxaya 3 atış atmaqmı, yoxsa 1 üçlük atış atmaq ehtimalım daha yüksəkdir? Budur. Dostum Sal izah edəcək. Əla sualdır Lebran. Suala cavab verməzdən əvvəl araşdırma etdiyim bir şeyi qeyd etmək istəyirəm. Bu New York Times qəzetindəndir. 2009. Bir neçə il əvvələ aiddir, amma maraqlıdır. İlk dəfə üçlük atışa 1979-1980-ci illərdəki sezonda rast gəlinib. Daha sonra isə artım. Hər sezon üçün komandaya görəcəklərin orta qiyməti göstərilir. Bu sala uyğun olaraq burada artım görünür. Burada bir neçə dəfə artım və azalma var. 90-cı illərdəki sezonlarda artım olub. Bu da oyunda yüksək xal almaq üçün üç xallıq atışlar edildiyindəndir. Çox çalışılsa da yenə əvvəlki vəziyyətə qayıdıb. Bu sezonun qayıdılmış formasıdır. 2001 və 2002-ci illərdə nə baş verib əmin deyiləm. Lakin bu haqda düşünə bilərik. Bu qrafikdə üç xanlıq atışlar daha çox olub. Gəlin indi sual barəsində düşünək. Bunun cavabını almaq üçün statistikanı bu saytdan götürdüm. Bu statistikadan istifadə edəcəm. Üç sərbəst atışı üçlük atışı ilə müqayisə edəcək. Burada üç xanlıq atışı üçün faiz verilib LeBronun karyerası üçün. Yüzlükdəyə qədər yuvarlaqlaşdıracağam. Təxminən 33% olacaq. Üç xanlıq atışı üçün faiz 33 olacaq. Bunlar sərbəst atışları göstərir. Yüzlükdəyə qədər yuvarlaqlaşdıraq. Bura qədər divarlandıraq. 75% olacaq. Aydındır ki, üçlük atışlardan çox sərbəst atışlara etmək ehtimalı daha yüksəkdir. Sərbəst atış etmək ehtimalı 2 dəfə çoxdur. Lakin bu soruşulmur. Arxa-arxaya 3 atış soruşulur. Arxa-arxaya 10 atış üçün, oğlan sualındakı kimi, burada da sualı daha dərinlən analiz edəcəyik. Gəlin ilk sərbəst atış haqqında fikirləşək. İlk sərbəst atış. Bir qazillion qədər təsvir edə bilərik. 1 milyard lebranın olduğunu düşünsək, Bütün LeBronlar ilk sərbəst atışı edir. 75% ilk sərbəst atışı göstərir. 75% də 4 də 3 deməkdir. 75% ehtimalla ilk sərbəst atış edilir. 25% ehtimalı isə bu atışın olmadığını göstərir. İlk atışın edirmədiyini göstərir. İkinci sərbəst atışa baxaq. İlk atışını saxlayan LeBron kimi oyunçularla davam edirik. İlk atışın 75% bayrağısını düşünək. 25% ikinci atışa edəcək. Hətta bəlkə 3-üncünü də. Lakin gəlin biz ilk atışı uğurla edənlər də davam edək. İlk atış edənlər üçün onların da 75%-ni ikinci atışa etdiklərini qəbul edək. İdiki və ikinci atış edənlər 75%-nin 75%, 75 -dir. Bu 75% vur 75% olacaq. Təbii ki, burada atışları edə bilməyənlər olacaq. 3-cü sərbəst atışa keçək. 3-cü atış etmək üçün lebranın ehtimalı nəçə olacaq? Bunun da 75% 3-cü atışı göstərəcək. Bu ədədin 75%-i gəlin bon çəkək. Bu 1/2-dir bu ədədin 75% olacaq. Bu da 3-cü atış üçün olacaq. Bu ədədin 75%i, 75%-in 75%-inə bərabər olacaq. Bu LeBron'un 3 sərbəst atışı necə etdiyini göstərir. Bunu belə yaza bilərik. 75%-in üstü 3. Və ya 75% 75/100 deməkdir. 75/100-ün kubunu yaza bilərik. Bu da 0.75-in kubu olacaq. Gəlin hesablayaq. Kalkulyatordan istifadə edək. Gəlin e-nin nəticəsini aldığımıza baxaq. 0.75 vur 0.75 yazaq. Bu vur 0.75 deməkdir. 0.42 alırıq. Yüzlüklərə qədər yuvarlaqlaşdıraq. Bu da 0.75-in üstü 3 ilə eynidir. Yenidən 0.42 olur. Bura yazaq. Təxminən 0.42 olacaq. 42% deməkdir. 3 atışı arxa-arxaya etmək üçün ehtimal 42%-dir. Bu da bir üçlük atışdan çoxdur. Bəs əgər bu ədədlər fərqli olsaydı, nəticə də fərqli olardı mı? NBA oyunçularına və ya universitet tələbələrinin oyun nəticələrinə baxın və üç atışı üçün ehtimalı hesablayın. Sonra isə axtarın görək, üçlük atışı etmək üçün olan ehtimalın üç sərbəst atışı arxa-arxaya etmək üçün olan ehtimaldan böyük olan oyunçu tapacaqsınızmı?